Hamını xoş gördük. Bugün bütün Azərbaycanın diqqəti milyonların şousundadır. Çünki iştirakçımız iki verilişdə ardıcıl gəlir və o 100 min manatın 3 addımlığındadır. Görəsən, bugün bütün diqqətin zilləndiyi Crystal Hall'da başlayan bu oyunumuzdan o 100 min manatla ayrıla biləcəkmi? Xatırladım ki, mükafatları verilişimizdə Azərbaycanın ilk rəqəmsal bankı, verilişimizin baş sponsoru bir bank təqdim edir. Alqışlarının səsini eşitdiyiniz tamaşaçılarımızın hər biri COVID-19 testini negativ cavabla verib bura gəliblər və onların hər birinin peyvənd sertifikatı var. Ona görə bir aradayıq və mən bura tam təhlükəsiz oyuna Lətifi də çağırmaq istəyirəm. Qarşılayın, Bakıdan Lətif, milyonların şovsunda. Lətif, yenidən xoş gördük. Xoş gününüz olsun. Mən deyirəm, artıq bütün sosial şəbəkələrdə, hər yerdə sizin haqqınızda yazırlar və hər kəs sizin bu oyunda şücaətinizdən, cəsur qərarlarınızdan danışır. Bu möhtəşəmdir. Və mən arzu edirəm ki, 3 addımdan sonra sizi gözləyən 100 min manat bugün sizinki olsun. İnşallah. Nə sizi 100 min manatdan ayıra bilər? Açığı mən... Keçən həftəki oyundan da baxdım, mən risk sevirəm. Düzdür, hal-hazırda qazandığım məbləq 8 min manat yaxşı puldur. Amma 16 min manat da pis pul deyil. Heç pis pul. 25 min və ya da 100 min manat. Risk olması sual olsa risk eləyəcəm. Super, super. Lətif, bugün də talismanınız sizinlədir. Mən ilk verilişdə sizə uğur gətirən köynəyi yox, heç şübhəsiz ki, dostunuz Məcid Mustafayevı nəzərdə tuturam. Xoş gördük, Məcid. Lətif, əlbəttə uğurlar arzu edirəm. Çox sağ olun. 100 min manatı qazana biləcəyiniz bu verilişdə sizə heç nə mani ola bilməsin. Hal-hazırda xatırladım tamaşaçılarımıza da, siz 12 sualı geridə qoya bilmirsiniz. İrəlidə olan 3 sualda heyif ki, heç bir köməkdən istifadə edə bilmirsiniz. 8 min manat sizindir. Lap növbəti sualı eşidib, səhv cavab versəz, siz buradan 3 min manatla, ikinci itirilməyən məbləqlə ayrıla biləcəksiniz. Amma yolumuz uzundur, 3 sual qalıb və 100 min manatı qazanmaq lazımdır. Uğurlar. İnşallah, uğurlar. Xatırladım ki, mükafatınızı dərhal almağa bizə bir bank kömək edəcək. Bu anda isə bircə məsələ qalır. Sizin üçün milyonların şovsu başlasın. On üçüncü sual və 16 min manat. Basillər adlanan bakteriyalar hansı formada olur? A. Kürə şəkilli. B. Spiral şəkilli. C. Çöp şəkilli. D. Vergül şəkilli. Biologiya. Bəli. Asan sual deyil. Bugün intuisiyanız sizinlə gəlib. Hələ gözləyirəm, görəm nəsə gəlir. Hələ gəlmir heç. Ümumiyyətlə, biologiya ilə aranız necədir? Ümumiyyətlə, biologiya ilə aram, yəni mənim ixtisasım olmadığına görə zəif olub da əslində. Yəni, universitet vaxtı imtihan verdiyim qrup üzrə biologiya olmadığına görə mən o qədər də yaxşı aram olmayıbdır, amma... Burada hər şeydən öncə bir şey başa düşməliyik də. Sizə bu sualdan yolu geri çevirməyə hansı səbəb ola bilər? Bu sual cavab veriləsi sualdır. Yox? Yəni, əvvəlcə onu qərarlaşaq ki, biz ümumiyyətlə oynayırıq. İtirəcəyim 5 min manat məni saxlayır. Niyə qazanacağınız 8 min manat sizi həvəsləndirmir? İndi qazandığınız pulları 2 dəfə artıra bilərsiniz. Siz itirəcəyinizi fikirləşməyin. Siz qazana biləcəyinizi düşünün. Hansı variantlar arasında qalmışsınız?
A variantını düşünürüm ben. Küre şekillidirler, basirler. Bir de düşünürüm. Sadece çöp, çöp şekilli biraz təsəvvür eləyə bilmirəm. Çöp şekilli, yəni bakteri. Yəni bunların hamısı spiral, virgül, külə, çöp şekilli bakteriyanı da təsəvvür eləyə bilmirəm. Yəni şey, necə olur? Çöp bildiğim gibi uzun softdur yəqin ki, yəni belə başa düşdür çöp. Yəni deyiz heç olmur. Mən çünki bağırsaq çöpü, belə bir söz birləşməsi eşitmişəm. Elə də olur. Bacillər kürə şəkilli də ola bilər, spiral şəkilli də, virgül şəkilli də və çöp şəkilli də ola bilərlər. Amma əsas odur ki, siz hansı qənaiyyətlə bu və digər variantı kənara qoyacaqsınız? Məsələn, düşünürsünüz ki, çöp şəkilli ola bilməzdir, hə? Çöp şəkilli düşünmürəm, olamaz. Sadəcə təsəvvürümə gətirə bilmirəm ki, yəni, amma əslində düşündürücü elə mənə çöp şəkillidir, çöp şəkilli və kürə şəkilli. Bu iki variant mənə düşündürür. Bakteriyaların adına baxmayın, onlar həyatımızda çox önəmli rol oynayırlar. Çox önəmli. Bu barədə qalaq-qalaq kitab yazılıb və indi də bütün əsas araşdırmalar bağırsaqdakı bakteriyaların hətta beynin işinə necə təsir etməsi haqqındadır. Bu barədə artıq elmi populyar kitablar yazılır və məyəqər çox əl çatandır. Oxumağı da tövsiyə edirəm. Amma hər şeydən öncə bu suala cavab verməyi. Heyf kömək qalmayıb, hə? Olsaydı əl-əliyə, ən azından variantım qalsaydı, risk eləmək olardı. Hansı iki variant qalsaydı, siz rahatlıqla cavab verərdiniz? A və C variantlarını düşünürdüm burada mən. Amma virgül şəkili də mənə biraz... Belə baxanda... B-ni niyə düşünmürsünüz? Spiral şəkilli. O, virgül şəkilli mən belə başa düşürəm ki, sanki bir kürə var və balaca bir quyruğu bəli. Var. Hı? Bəli. Bakteriyalar dörd cür ola bilər də, yəqin ki, ola bilər ki, bu variantlar təklif olunur. Bu arada xatırladım ki, oyunu indi dayandırıb pulu götürə bilərsiniz. Bu halda verilişimizdən 8000 manatla ayrılacaqsınız. Amma oynamaq da var da bu məsələdə. Kürə şəkilli düşünürəm. Nəsə içimdə bir his mənə kürə şəkilli deyir. Basillər hansı formada olur? Bu intuisiyanın seçdiyi variantdır yoxsa? Bəli. Tutaq ki, oyunu dayandırsaz və 8000 ilə ayrılsaz. Artıq 8000-in planı cızılıb, baxma, bir həftə bu barədə düşünmək üçün zamanınız olur. Nə plan var? 8000 ilə nə edəcəyiz? Əslində, 8000 ilə bu dəqiqə hal-hazırda yəni, yaxşı puldur, çox şey eləmək olar, amma mən düşünürdüm ki, 16000-i götürüm və... Bizim Azərbaycan üçün bir yüngül var, özümə bir avtomobil almaq istəyirdim. Oo. Avtomobilim yoxdur. Düşündüyüm 16000 udub maşın üçün istəyirdim bunu. Çünki bu dəqiqə ehtiyacım onadır. Onda pulu götürüb getdi yoxdur məncə. Onda oynamalıyıq. 8000-də də maşın alsam, maşın məni az aparar. Çox incidir. Çox incidir. Xatırladım ki, 8000 manatı qazansaz, üstünü düzəldib deyək ki, maşın almaq üçün krediti rahatlıqla bir bank vasitəsilə götürə bilərsiniz. Bu tətbiqdən siz sadəcə şəxsiyyət vəsiqənizin fin kodunu onlara deyirsiniz, eynən banka gəlsəydiniz şəxsiyyət vəsiqəsini göstərdiyiniz kimi və hesabınızda tələb olunan məbləği görəcəksiniz. Bir bankın bu tərəflərini kəşf etmək sizə tövsiyə edərdim. Ya da suala cavab verib 16000 qazanmaq. Mənim variantım A variantıdır. Kürə şəkilli, yəni ilk başlayandan nəsə suala baxandan gözümün qabağına... Əslində, basillər sözü də bəlkə də mənasını bilmirəm, bəlkə də nəsə bir anlam verir bu sözlərə.
Deyirsiniz cevap verim. Oyununuza karışmak istemiyorum. Mən təklif edirəm ki, kararı özünüz verəsiniz. Mən Fatih bəy istəyirəm oyunu saxlayım, amma kaş ki mənim bir köməyim olaydı. Mən heç olmasa 50-50'ye burada mənə çox kömək eləyərdi ki, mən istədiyim variantı dəqiqləşdirim ki, mən risk eləyə bilərəm yoxsa yox. Kaş ki. Kaş ki olaydı. Amma mən siz oyunu dayandırdığınız təqdirdə yəqin ki, həm də kaş ki davam edəydi deyəcəm. Ya da yox. Ya da yox. Latif. Saxlayaq oyunu Fatih. Oo. Son qərarımdır. Dayandırırsınız oyunu. Bəli. Oyun bu yerdə dayanır. Bəli. Sizin 8000 manatınız var. Latif, bunu etməyə bilməliyik. Bu sualın cavabını öyrənməliyik. A variantı. Səhv cavab verəsi olsaydınız? A variantı deyəcəydim, bəli. Görəsən, bu cavab doğrudurmu? Çünki doğru olduğu təqdirdə siz 16000 manat kazanacaqdınız. Bu cavabı versəydiniz və o səhv çıxsaydı, o zaman... Çox itirəcəkdiniz, 5000 manat. Siz qərar verdiniz ki, 8000 manatla dayanasınız. Spiral şəkilli bakteriyalar, onlar spirillər adlanır. Bu virgül şəkillilər vibrionlar adlanır. Basillər ya çöp şəkillilərdir, ya sizin seçdiyiniz kürə şəkillilər. Koklar küre şekillidir. Basiller ise çöp şekilli. Yaxşı ki devam elemediniz. Yaxşı ki devam elemediniz. Yaxşı ki vaxtında yine de doğru karar verdiniz. 8000 manat. 8000 manat Lətfindir. Lətif, mən çox istəyərdim ki, siz daha çoxunu qazanasınız. Sizin elə gözəl məramlarınız var idi. Mən bilirəm ki, başqaları ilə bağlı olan arzularınız, keçmiş döyüş yoldaşlarınızın ailələrinə kömək etmək kimi niyyətiniz. Mən bilirəm ki, siz mütləq ən yaxın turizm agentliyinə gedib Maldivə biletin qiymətini öyrənəcəkdiniz. 100 min manat sizə həm də buna görə lazım idi. Mən biləyəm ki, qiymətini öyrənəndə çönüb daha bir ailəyə kömək edəcəkdiniz. Deyəcəkdiniz ki, mən neynirəmə gəzməyə qoy, ondansa başqalarının həyatı dəyişsin. Sizin böyük ürəyinizi, böyük pullar yəqin ki, başqa yerdə gözləyir. Hələlik isə 8 min manatınızı sizə bir bank vasitəsilə ötürürəm. Xeyirli işlərə. Sağ olun. Pul artıq sizdədir. Latif, bu 3 həftə ərzində ən çətin məqam hansıydı? Hansı sualda yəni demək istəyirsiniz? Ümumiyyətlə, sizə ən çətin nə gəldi? Ən çətin ümumiyyətlə, belə deyim, mən yenə deyim, əslində həyəcanlı adam deyiləm çox. Amma burada ki, bu sıfırları görür adam, 16000, 25000, 100000, adam doğrudan pul adamı çox həyəcanlandırır. Və mənə də həyəcanlandıran əsas bir sual var idi. Keçən həftəki oyunda qladiatorlarla bağlı sualda. Bizi də çox həyəcanlandırdı. Çünki biz bilmədik onun doğru cavabını siz necə... Sadəcə intuisiya. Yəni, açıq mən orada keçən həftə dedim ki, mən heç bir şey bilmirəm. Heç bir ad uyğunlaşdıra bilmirdim. Sadəcə intuisiya. Əslində, bugün də risk eləyə bilərdim. İki variant arasında qalmışdım. Amma yaxşı ki, də ki, A variantını deməmişəm. Oyunu saxlamışam. Mən sizə baxanda hər dəfə cəsarət sözünü görürdüm. Çox sağ olun bu cəsur oyununuza görə. Hələlik.
Dostlar, əlbəttə hamımız onun qələbəsini istəyirdi. Hamımız onun 100 min manatı aparmasını istəyirdi. Amma dediyim kimi, 100 min manat onu hardasa başqa yerdə gözləyir. Bizim isə çoxdan gözlədiyimiz, oyununu burada görmək istədiyimiz daha bir oyunçu var. Lalə Bağırova Gəncədən milyonların şovusuna gəlir. Lale, siz işləmirsiniz. Xeyr. Amma bildiyim qədərilə müəlliməsiz. Bəli. Və coğrafiya müəlliməsi kimi təhsil almışsınız. Bəli. Bugün sizi zalda dəstəkləyən kimdir? Atamla gəlmişəm, Bağırov Elmar. Gözəl. Elmar müəllim, xoş gəlmiş. Beləliklə, milyonların şovusunda sizi çox maraqlı bir yol gözləyir. Bilmirəm, bu məsafə sizin üçün nə qədər uzun olacaq, amma onu bilin ki, 100 min manatı qazanmaq üçün siz mənim 15 sualıma doğru cavab verməlisiniz. Qaydalara görə ilk itirilməyən məbləğ 200 manatdır. Sizin 3 köməyiniz var. 50-50-yə, dosta zəng və zaldakı tamaşaçıların köməyi. Nəzərə alın ki, ikinci itirilməyən məbləğə qədər yol getsəz, yəni 6-cı sualdan sonra İstənilən məqamda itirilməyən məbləğ kimi özünüz hər hansısa bir sualı təyin edə bilərsiniz. Amma bunu bir dəfə edə biləcəksiniz və dəyişmə imkanınız olmayacaq. Nə qədər qazanmağınızdan asılı olmayaraq, pul sizə dərhal çatdırılacaq. Bunun üçün mənim bir bank tətbiqim var, belə edəcək. Əgər qaydalar aydındırsa, o zaman başlaya bilərik. Başlayaq. Milyonların şovusu Gəncədən Lalə Bağırova üçün başlayır. Lalə xanım, birinci sual və 10 manat. Qız evində elçilərə nəyin verilməsi razılıq əlaməti sayılır? A. Soyuq limonad. B. Acı qəhvə. C. İsti kakao. D. Şirin çay. Türklərdə, məsələn, onlar qəhvənin içinə duz falan qatırlar. Hətta mən sizə deyim, bildiyim qədərilə orada həmin qəhvə, bir fincan qəhvə bəy üçün gəlin tərəfindən gətirilir. Və o da ondan sanki, bilməyəm, sanki onunla zarafat etmək üçün onu çox acı da edə bilər. Və ya içinə siz dediyiniz kimi duz qata bilər. Ancaq yəni, öz adətənərimizdə şirin çay verildikdə artıq razılıq əlaməti sayılır. Son qərarım D variantı şirin çay. D variantı şirin çay. Ah, bir qəşəng mahnı var idi. Subay qızlar çoxdur ələ, gözləyirlər elçi gələ. Gəlin onları arzulayaq ki, onlar üçün şirin çay içilsin. İlk sualı doğru cavablandırdınız. Növbəti sual 20 manat dəyərində və o ikincidir. Yanğını nə ilə söndürərlər? A. Benzinlə. B. Kerosinlə. C. Suyla. D. Mazutla. Benzin, kerosin, mazut bunlardan istifadə etsək, yağını daha da şiddətli faciəvala gətirə çıxararıq. Onun üçün C variantı su son qərarım. C variantı su. Bu da doğru cavabdır. Bu yerdə yanğın söndürməyə hazırlaşan insanlar onu da bilməlidirlər ki, sən demə, su da bəzən müəyyən yanğınlarda əksinə prosesi sürətləndirə bilər. Odur ki, diqqətli olmaq lazımdır və təhlükəsizlik qaydalarını əvvəlcədən bilmək lazımdır ki, ətrafında, ətraf mühitində olan yanğın baş verdiyi halda nəyi nə ilə söndürürlər. Üçüncü sual və 50 manat. Pizza hansı xalqın mətbəxinə aiddir? A. İtaliya, B. Yaponiya, C. Norveç, D. Meksika. Ən sevdiyim yeməklərdəndir. Hətta özüm də çox qəşəy tamlı hazırlayıram. Necə pizza xoşlayırsınız? Qarşıq. Yəni, fərq yoxdur. Mən istəyirəm ki, pizza özü də belə yaranıb. Belə növləri yox idi. Sadəcə bir cür pizza var idi və üstündən nə var idisə hər şeyi yığırdılar. Tək ki, qarın doydursun. Siz özünüz pişirəndə nə qoyursunuz üstünə?
Ne olursa. Yani nasıl lazım atar? Soyducuda harap olmağa doğru gedən bütün ərzaqlar. Yaxşı. Yekunda biz hər dəfə pizza pişirəndə hansı xalqın mətbəxinə müraciət etmiş oluruq? İtalya. Son qərarım A variantı İtalya. İtalya. Pizza doğrudan da İtalya'dandır. Bu üçüncü sualı idi, 50 manat kazandınız. Biz artık üç rəqəmli uduşlara keçirik. Dördüncü sual ve 100 manat. Məşhur nağılda hansı personaj yoxdur? A. Şəngülüm, B. Şüngülüm, C. Məngülüm, D. Səngülüm. Yadınızdadır bu nağıl? Bəli, bəli, bizim bağcağımızdan məşhur. Hətta bunun mahnı kimi də elə bir orkestr. Anası gəndi və gəndi hayəsinin adını çəkib mahnı kimi oxuyur. Şəngülüm, şüngülüm, məngülüm. Qapını açsın, nəsə belə mahnı kimi. Qapını açın, mən gəlim. Hə, nəsə elə bir şey oxuyur. Orada Səngülüm adlı personaj yoxdur. Onun üçün son qərarım D variantı Səngülüm. Bu son qərardır. Bəli, son qərarım. D? Səngülüm. Anladım. Burada səhv salmaq çox asandır. Şəngülüm, şüngülüm, məngülüm. Səngülüm. Xatırladım ki, səhv salsın, 0 manatla gedirsiniz. Bu isə bildiyim kimi, hər bir oyuncunun ən böyük... Ən qorxduğum o da. Ən qorxduğunuz o da. Ən asan sual da. Narahat olmayın, doğru cavab vermişsiniz. Niyə qorxursunuz ki, misal üçün, 0 manatla... Çox asan sual, yəni çox asan, ayşı bu çox asandı deyib səhv eləmək olar. Ondan qorxur. Deyiz sonra tamaşaçılar, milyonlar buna baxar. Hə, televizordan baxanda deyiz, ay da bunu necə bilə bilməzsən axı. Mən gözləyirəm o məqamı ki, həqiqətən bu baş versin, həmin şəxsin videosu TikTok-da yayılsın. Mən ümid edirəm ki, bu heç kəsi bizimlə oynamaqdan qorxutmaz. Çünki nə itirəcəyini yox, nə qazanacağını düşünməlisən. İlk itirilməyən məbləğə doğru gedirik. Beşinci sualda qazana biləcəyiniz 200 manat məhz belədir. Orta əsrlərdə Azərbaycanda haranı Darüşşəfa adlandırırdılar? A. Həbsxana, B. Bazar, C. Xəstəxana, D. Hamam. Darüşşəfa elə adından da bilindiyi kimi şəfa, xəstəliklərə çarə tapılması. Bu ancaq xəstəxanada ola bilər. Son qərarım C variantı xəstəxana. Şəfa sözü, siz düşünürsünüz ki, bizi xəstəxanaya aparmalıdır. Darüşşəfa xəstəxana. Hamam yox xəstəxana, bazar yox xəstəxana, həbsxana yox xəstəxana. Xəstəxana, doğrudur. Dar üç şəfa, yəni şəfanın, sağlamlığın evi. Mən arzu edirəm ki, bu sağlam oyununuz beləcə sizi 100 min manata kimi aparsın. Heç bir köməkdən istifadə etməmişsiniz. Üçü də yerindədir və növbəti 6-cı sualda artıq 300 manatı qazana bilərsiniz. Amma bundan öncə mən istəyərdim öyrənim, bu sualın vəd etdiyi məbləği itirilməyən məbləğ kimi təyin etmək istəyirsinizmi? Xeyr. Növbəti suallarda... Fikirləşmiyorlar. O zaman 6-cı sual və 300 manat. Heyvanlar aləmini təsvir edən rəssam necə adlanır? A. Marinist, B. Animalist, C. Batalist, D. Peyzajçı. Mən biləm ki, fortepianada ifa edə bilirsiniz. Təsviri incəsənətlə aranız necədir? Heç yoxdur. Heç bacarım da yoxdur. Heç. Yaxşı, bəs, misal üçün, İncisənət Muzeyində olmuşsunuzmu? Xeyr, olmamışım. Mən ümid edirəm ki, Gəncəyə tez qayıtmazsınız və bir gününüzü də buna həsr edərsiniz.
ən azı giriş üçün 200 manatınız var. Heyf ki, bircə birinci günlər muzeylər işləmir. Bunun üçün daha bir gün qalmalı olacaqsınız. İndi suala gələk. Marinist, animalist, batalist, peyzajçı. Hansı heyvanları təsvir edir öz rəsimlərində? Böyük ihtimal ki, animalist animal heyvan mənasını verir. İngiliscədə animal heyvan deməkdir. Doğrudur. Elə animalist də heyvanlar aləmi təsvir edən rəssam bir böyük ihtimal. Son qərarım B, animalist. Yaxşı, bəs marinist nəyi çəkir o halda? Mən nəsə bəlkə də coğrafiyam bağlı, bilmirəm. Marikultur falan balıqlarla bağlı bir şeydir. Marinist deyəndə nəsə balıqlarla bağlı bir şey alıma gəldi. Tək balıqları yox, dənizi də çəkir marinist. Bəli, batalist döyüşləri çəkir. Ha. Batal səhnələr deyirlər buna. Peyzajçı, yəqin mənzərə. Mənzərə. Animalist isə heyvanları çəkir, düzdür. Mən paxıllıq edirəm oyununuza, çünki bildiyinizi bilirsiniz, bilmədiyinizi də məntiqli tapa bilirsiniz. Bu çox rahatdır, yox? 7-ci sual gəlir. 400 manat vəd olunur. Bu məbləği necə itirilməyən məbləğ kimi təyin edək? Məncə hələ tezdir. O zaman sual. Formula 1 yarışlarında işləyən şəxs necə adlanır? A. General, B. Leytinant, C. Marshal, D. Admiral. Siz Bakıdakı Formula 1 yarışlarını izləyirsiniz, yoxsa? Televiziyadan bəli. Yüzlərlə gənc hər yarışda məhz bu vəzifədə çalışmağı istəyir. Çünki bu pilotları və yürüşün özünü ən yaxın məsafədən görmək imkanıdır. Auditoriyanın köməyindən istifadə edək. Düşünürsünüz ki, tamaşaçılar bu sualı daha yaxşı bilər? Məncə, bəli. Olsun. Mən tamaşaçılarımızdan pultları əllərinə götürməyi xahiş edirəm. İndi onların Lalə xanıma kömək etmək imkanı yaranır. Sualı təkrarlayacağım, daha sonra siz doğru cavabı öz pultlarınızda müvafiq düyməni sıxmaqla bildirəcəksiniz. Təxminlərinizi bu sualla bağlı söyləməlisiniz. Formula 1 yarışlarında işləyən şəxs necə adlanır? A. General, B. Leytinant, C. Marshal, yoxsa D. Admiral. Səs vermə başlayır. Deyirlər, həmin adamlara marshal deyirlər. General variantını 24% seçir, leytinant variantına ən az tamaşaçı haqq qazandırdı, admiral variantını isə 12% düşünür. Cavabınız? Son qərarım C variantı, marshal. Bu yarışın təşkilində iştirak edən könüllülərə verilmiş adlardan biridir. Əvvəllər bu adı daşıyan şəxslər atlara nəzarət edirdilər və daha sonra sanki avtomobilləri də dəmir at adlandırırlar axı. Onlara nəzarət edən şəxsləri marshal adlandırmağa başladılar. Çox sağ olun. Tamaşaçılara bu... Çox sağ olun. Çox sağ olun, çatdırmaq istəyirəm. Görürsünüz, tamaşaçılar kömək edir. Həmişə belə olur. Bu formula 1 ilə bağlı bir könlünə bir dəfə müraciət eləmişdim. Sadəcə zaman uymadı deyə gəlmək almadı. Bəlkə də o gəlsəydim. Bax, onu da biləcəkdiniz, onu da biləcəkdiniz. Başqa nə kimi iri tədbirlərdə könüllü kimi fəaliyyət göstərmişsiniz? Olub heç belə təcrübə? Bəli, bax, 2017 İslam Həmrəyliyi oyunlarında könüllü kimi biz orada medal təqdim etmə mərasimində iştirak edirdik. Sonda elə bir medalları biz... Yəni, həmin o vacib məqam medalların idmançıya qədər gətirilməsi sizin əlinizdir. Onda iştirak edirdik. Hər 3 əyarda medalı gətirmək imkanınız oldu, yoxsa... Mən həmişə qızıl medalı təqdim edirmişdim. Ooo! Lalə xanım! O zaman sual.
8-ci sualın dəyəri olan 750 manatı bizdə qızılı rəngə boyayaqmı? Yəni, necə düşünürsünüz? Bu itirilməyən məbləğ kimi təyin edilməlidir mi? Edək. Mən kompüterdən 8-ci sualın 750 manatını itirilməyən məbləğ kimi təyin etməyi xahiş edirəm. Ağ qızıl necə deyərlər? Deyirlər, indi xanımlar ağ qızılı sarı qızıldan daha çox bəyənir. Lalə xan, sual belədir. Hansı qədim kələzlər uça bilirdi? A. Stegozavrlar B. Alozavrlar C. Pterodaktillər D. Tiranozavrlar Tiranozavrlar məncə deyil. Çünki? Neyse onlar, yəni uçan deyil də yeriyən elə dinozavrlar kimi təsəvvürümdədir. Coğrafiya ümumiyyətlə qədim canlıları necəsə öyrənir? Hansısa sahəsi yox, var? Yox, yəni məsələn hansı dövrdə müəyyən bitkilər yaranıb, onu öyrənirik. Sizin bir neçə köməyiniz nə var? Onlardan da istifadə edə bilərsiniz. Belə tez də istifadə etmək istəmirəm hamısını, amma sualı da bilmirəm. Hansı variantı indi daha çox bəyənirsiniz? Tutaq ki, tiranozavrları qoyduq kənara. Stegozavrlar bəlkə ola bilər. Stegozavrlar. Stegozavrlar. Pterodaktillər. Amma yox, onlar sürdən olmur. Gəlin birini seçək. Ya da 50-50-yə deyək. Bəlkə dinozavrları yaxşı tanıyan, qədim kələzlərdən başa çıxan bir tanışınız var. Ona zəng edə bilərik. Düşünmürəm ki, bilərlər. O zaman necə edək? Riskə atmaq da olmur, səhv cavab versəm. Səhv cavab versəniz, 200 manatla ayrılırsınız. Yəni, hə, 200 manat. Məcbur. Amma yəni, əllər də istifadə etsəm, sonra hansını cavab verəcəm, onu da heç bilmirəm. Bəlkə 50-50-yə seçdiniz. Tiranozavrla hansısa biri qaldı. Tiranozavra inanmırsınız, o birisini seçərsiniz. Yox? İstifadə edək əllərini. 50-50-yə. Mən kompüterdən iki səhv variantı yığışdırmağa xahiş edirəm. Tiranozavrlar getdi. Qaldı alozavrlar və pterodaktillər. Gəlin seçim edək. Alozavrlar. Zaur adında tanışınız yoxdur. Məsələn, zəng edərdi, deyədi, alozavr. Alozavrlar yoxsa pterodaktillər. Dostlar zəngdən istifadə edəkmi? Yoxsa cavab verəcəyiz? Risk edim onda. Buyurun. Əslində, pterodaktillər aid deyil deyə düşünürdüm. Hansı qədim kələzlər uça bilirdi? Uçmağı bacaran qədim kələz. Alozavrdı mı, pterodaktildi mi? Qərarınız? B variantı alozavrlar. B variantı alozavrlar son qərardı. Son qərarımdı. B alozavrlar. Oo. Cavab seçildi. Çox həyəcanlı məqam. Və bu qədər tərəddüddən sonra mən təklif edirəm ki, nəfəs dərmək üçün reklamlara baxaq. İctimai televiziyaya baxırsınız, milyonların şousunda. Bugün də bir bankla bərabərik. Azərbaycanın ilk rəqəmsal bankı bizim iştirakçılara pul mükafatını vəd edir. Sizə də pul lazımdırsa, çox rahatlıqla kredit götürmək üçün fin kodunuzu bu tədbiqə bildirin və bir bankdan lazım olan məbləği öz kartınıza dərhal əldə edin. Bax, belə rahatdır indi kredit götürmək, biləsiniz.
Oyunçumuz Lale Bağırova Gəncədən Bakıya qədər yolu gəlib və indi başının üstündə bir qədim kələz uçur. O bilmir onun adı nədir. Görəsən hansı qədim kələzlər uça bilirdi? Alozavrlar yoxsa pterodaktillər? O doğru cavab olaraq alozavrları seçdi. Və mən sizə bir şey deyim ki, bu iki qədim kələz növündən birinin adındakı qanat sözü gizlənib. Ona görə o uça bilirdi. Tək buna görə yox, əlbəttə uça bilirdi və uyğun adı vermişdilər. Söhbət Yunan dilindəki qanat sözündən, pterodan gedir. Pterodaktillər doğru cavabı. Laləcan, sizin üçün oyun burada bitir və heyif ki... Heyif ki, ikinci itirilməyən məbləği əldə edə bilmirsiniz. Mən çox üzülürəm. Sizin mükafatınız 200 manat oldu. Mən istəmirəm, çox gözləyəsiz. Ona görə də bir bank vasitəsilə 2200. Ah, deməli, bir zaman 2000-də olacaqsınız. Hələli isə 200 manatı sizə dərhal çatdırıram və pul artıq sizdədir. Lalə xanım, bir daha gəldiyinizə görə təşəkkürlər. Sağ olun. Sağ olun. Ölkəmizin bütün şəhərləri milyonların şousuna baxır və hər kəs oynamaq istəyir. Hər kəs. Hətta Sumqayıtdan Fuad Məmmədov da alqışlayın. Fuad milyonların şousuna xoş gəlmişsiniz. Xoş gördük sizi. Neçə həftədir verilişimizi tamaşaçılar izləyir, növbə sizə çatır və hansı sözlərlə sizi evdən yola salırlar? Evdən yola salanda elə klasik sözlərlə uğurlar, əli boş geri dönmə. Və əsas... Gələndə çörək alarsan. Gələndə çörək alarsan. Belə. Süper. Sizin dəstəkçiniz buradadır, həyat yoldaşınız. Aygün xanım. Salamlayırıq Aygün xanım. Fuad, soruşmaya bilmərəm. Həyat yoldaşınızın ayağı sizə düşür? Əlbəttə. Misal üçün, o həyatınıza gəlməklə həyatınız çox dəyişib? Bəli, yəni ki, belə həyatım alt-üst oldu. Bu komplimentdir yoxsa? Bəli, yəni ki, o həyatıma gələndə həyatımın heç... Onda üst-alt oldu. Üst-alt oldu, bəli. Yəni, yaxşı mənada demək istəyirdim. Həmin anda mən biraz çətin anlar yaşayırdım. O, həyatıma gələndən sonra hər şey gözəlləşdi. Bu sözlərdən sonra Aygün xanım neynir 100 min manatı, hə? Yaxşı, sizə də qaydaları xatırlatmaq istəyirəm Aygün xanıma da. 15 suala doğru cavab versəz, 100 min manat sizindir. Və 15 sualdan 5-ci sual ilk itirilməyən məbləği vəd edir, 200 manatı. 3 köməyiniz olacaq, siz də kompüterdən 50-50-yə xahiş edə bilərsiniz. Dosta zəng və ya auditoriyanın köməyindən də istifadə edə bilərsiniz. Bir də oyun ərzində 2-ci itirilməyən məbləği təyin etmək fürsətiniz olur. Bunu istənilən məqamda edib, rahatlıqla oyununuza davam edə bilərsiniz. Amma bunu bir dəfə edə bilirsiniz. Nə qazansanız, dərhal alırsınız, pul mükafatlarını sizə dərhal çatdırmağa mənə Azərbaycanın ilk rəqəmsal bankı bir bank köməkdir. Fuad, qaydalar aydındır. Bəli. O zaman milyonların şousu, Fuad, sizin üçün başlayır. Çox sağ olun. İlk sual və 10 manat. Həddən artıq acıdil və köbud adama nə deyirlər? A. Alça səbəti B. İstiyot torbası C. Zəhər tuluğu D. Duzqabı Bilirsiniz, acıdil və köbud adama sözüncü buradakı o sözlərin əksəriyyətini, bəlkə də hamısını aid etmək olar. Amma mən düşünürəm ki, burada düzgün cavab C-dir. Son qərarım C. Zəhər tuluğu. Zəhər tuluğu.
Siz özünüz acı dil adama oxşamırsınız. Xeyr. Nə baş verməli ki, siz dediyiniz kimi zəhər tuluğuna çevirəsiniz? Belə bir şey, yəni ola bilər ki, məsəl üçün bugün 100 min manatı qazanmasam. Oo. Yaxşı, hələlik 10 manatı qazandınız. İkinci sual və 20 manat. İmzalamaq sözünün sinonimi nədir? A. Qol vurmaq, B. Qol burmaq, C. Qol güləşdirmək, D. Qol çəkmək. Sözsüz ki, yəni burada maraqlı cavablar var və hamısında qol sözü var. Var. Yəqin ki, çaşdırmaq məqsəd daşıyır. Ancaq mən düşünürəm ki, yəni hamı üçün aydın olan bir cavab var burada. D cavabıdır, qol çəkmək. Və son qərarım D, qol çəkmək. Sizi anladım və bu cavabınız da doğrudur. Fuad, nə işlə məşğul olursunuz? Mən tərcüməçiyəm. Tərcüməçisiniz. İşlədiyiniz yerdə, misal üçün, imza hüququnuz var ki, misal, siz qol çəkməmiş filan iş baş tutmur. Yox, elə bir, ancaq şəxsi özü, yəni ki, nə bilim, bank hesabı və yaxud da ki, digər bir yerlərdə mənim imzam olmadan nəsə baş vermir. Ancaq iş yerimdə elə bir səlahiyyətim yoxdur. Qələbəyə imza atmağın zamanıdır. Üçüncü sual və 50 manat. Beləliklə, üçüncü sualınız budur. Üç rəngli işıqforda hansı rəng yoxdur? A. Sarı, B. Bənövşəyi, C. Qırmızı, D. Yaşıl. Maşın sürürsünüz? Bəli, maşın sürürəm. Çox gözəl sualdır. Yəni, bilirsiniz, bəzi adamlar üçün buradakı rənglərin bəlkə də ikisi yoxdur. Hansıların adətən? Məsəl üçün, qırmızı və bənövşəyi. Amma əlbəttə ki, burada doğru cavab bənövşəyidir. Mənim son qərarım B, bənövşəyi. Anladım sizi. Hiss edirəm ki, başqa sürücülərdən çəkmisiniz, yığmısınız. Bəli. Və bəzən onlar sizə hətta bənövşəyi rəngə boyayırlar hissdən. Bənövşəyi doğru cavabdır. Fuad, dördüncü sual. 100 manat. Həftənin hansı günü çeşmə başında Aşıq Ələsgərin gözü bir alagöz xanıma düşür? A. Çərşənbə, B. Bazar, C. Şənbə, D. Cümə. Azərbaycan bölməsini bitirmişsiniz məktəbə? Bəli. Bizim ədəbiyyatın ana sütunlarından biri hesab olunan bir şeydir. Yox? Bəli, əlbəttə ki. Bunu yəni biz çox, belə deyək, eşitmişik. Sadəcə olaraq mən biraz burada... İki variant arasında qalmışsınız? Bəli. Yadınıza sala bilmiş həftənin hansı günüdür? Burada mən demək olar ki, əminəm ki, şənbə günüdür. Həftənin şənbə günü çeşmə başında. Çünki belə uyğun gəlir. Amma nəyəsə yadında deyil, sizə deyim. Başqa versiyanız hansıdır? Çərşənbə bəlkə ola bilər. Həftənin çərşənbə günü çeşmə başında. Yəni, bazarla cümə deyil. Mən düşünürəm ki, bilirsiniz, mən elə qorxduğum başıma gəlir. Ona görə risk etmək istəmirəm. Mən bu məqamda nə qədər tez olsa da... Bəli. Tamaşaçıların köməyindən istifadə etmək istəyirəm. Sizə suala doğru cavab verməyə mane olan nə idi? Sadəcə onu başa düşmək istəyirəm. Yəni, şənbə ya çərşənbə sözün düzü... Yəni, qafiyələndirə bilmirsiniz. Yəni, bilirsiniz, belə həftənin şənbə günü çeşmə başında, yəni bu tam uyğundur. Yəni, həftənin çərşənbə günü çeşmə başında o da biraz uyğun gəlir. Ona görə çaşıram sözün düzü. Ona görə də tamaşaçıların kimi. Bəli, yəni ki, mən istifadə etmək istəyirəm. Tamam, bu sizin qərarınızdır. Tamaşaçılarımızın isə əlbəttə ki, bu suala deməyə sözü tapılacaq. Mən onlardan pultları götürməyi xahiş edirəm. Hörmətli tamaşaçılar, bu suala cavab verməkdə bizə kömək olun. Həftənin hansı günü çeşmə başında Aşıq Ələsgərin gözü bir alagöz xanıma düşür? A. Çərşənbə,
B. Bazar. C. Şənbə. D. Cümə. Səs verə bilərsiniz. Şənbə heç də populyar cavab deyil. Onlar deyir ki, çərşənbə olmalıdır. 64% tamaşaçı. Bəli, mən tamaşaçılarla razıyam. Bilirsiniz, mən elə ona görə də bu, yəni əmin deyildim. Düşünürəm ki, bunu bizim tamaşaçılar düzgün bilər. Və tamaşaçıların verdiyi cavabla razılaşıram. Beləliklə, son qərarınız? Son qərarım A, çərşənbə. A, çərşənbə. Çərşənbə. Həftənin şənbə günü çeşmə başında gözüm bir ala göz xanıma düşdü. Ya da həftənin çərşənbə günündə çeşmə başında gözüm bir ala göz xanıma düşdü. Tərəddüd bundan ibarət idi. Bəli. Sizi çaşdıran oydu ki, həftənin sözü o sətirdə yoxdur. Orada belədir. Çərşənbə günündə çeşmə başında gözüm bir ala göz xanıma düşdü. Siz həyat yoldaşınızla həftənin hansı günü tanış olmuşdunuz? Yəni sözün düzü həftənin günü yadımda deyil. Amma tarix yadınızdadır mı? Tarix bəli. 23 fevral. Bəli. Fuad, siz məni heyran etməyə davam edirsiniz. Çünki bu günü belə dəqiqliklə yadda saxlamaqda kimin daha çox əməyi var? Sizin yoxsa həyat yoldaşınızın? Yox, yəqin ki, məhz bu, bunda mənim, özümün. Yəni, onun heç bəlkə də özünü yadından çıxıb. Beşinci suala keçirik. Orada sizi itirilməyən məbləğ gözləyir. 200 manatdan söhbət gedir. Hansı heyvanın adı Malay dilindən tərcümədə meşə adamı mənasını verir? A. Aranqutan. B. Koala. C. Canavar. D. Pələng. İxtisasınız nədir? İxtisasım tərcüməçi. Elə, yəni öz peşəniz üzrə işləyirsiniz? Bəli. Yaxşı. Malay dili amma sizin bildiyiniz dillər sırasında deyil. Xeyr, təəssüf ki, xeyr. O zaman meşə adamı mənasını hansı ifadə verə bilər? Çünki mənə elə gəlir ki, siz sözlərin necə yarandığı, bir dildən o bir dilə necə keçdiyi barədə məlumatlısınız. Bu barədə ali təhsil almışsınız. Oranqutan cavabını vermək istəyirəm. Bu son qərardır? Son qərarım, bəli. Oranqutan. A variantını seçirsiniz. Bəli. Koala, mən bildiyim qədərilə, kül rəngli mənasını verir. Oranqutan isə Malay dilində meşə adamı deməkdir. İlk itirilməyən məbləğ sizdə 200 manatla evə gedəcəksiniz. Təbrik edirəm. Çörək almaq alınacaq. 100%. Tamaşaçılarımız bu uğurunuzu bilirsiniz. Niyə? Az həvəslə alqışlayırlar. Bayaq onlar kömək etdilər, biz onlara təşəkkür etdik. Mən elə onlara imkan olmadı. Fürsətdən istifadə edib bizim tamaşaçılarımıza təşəkkür etmək istəyirəm. Sözün əsl mənasında kömək etdilər. Kömək təşəkkür etdilər, məncə də. Altıncı sual və o 300 manat vəd edir. Bu məbləği itirilməyən məbləğ kimi təyin edəyimi? Xeyr. Onda sual. Maldavanlar Mersi Şor bayramını hansı ayda qeyd edirlər? A. Fevral. B. Mart. C. Aprel. D. May. Bu bayram barədə nəsə eşitmişsiniz? Xeyr, bu bayram barəsində mən eşitməmişəm. Belə Moldavanlar və ümumiyyətlə Moldavan mədəniyyəti, ənənəsi barəsində demək olar ki, heç bir məlumatım yoxdur. Sadəcə olaraq mənim burada yeganə ipucum sözün özündən baxıb nəsə bir qənaətə gəlməkdir. Şor, şor. Şor sözündən çox mert sözünə mən diqqət yetirmək istəyərdim. Bəli, mert ola bilər mart sözünə bənzədiyi üçün bəlkə də martdır doğru cavab, mən düşünürəm. Etiraf edeyim ki, nə fevral, nə aprel, nə də may ayının adı bu bayramın adında hiss olunmur. Razıyam, bu mənada razıyam. Bəli.
Ama karar yine de sizin olmalı. Yani şor sözü ümumiyyətlə, yani bu bizim bildiğimiz şor değil 100%. Neyse başka bir şeydi orada. Ona göre de ben... Belki de Moldovan şorudur. Bilmek olmaz. Olabilir. Dediğim gibi tanış değilim. Ama ben burada... Moldovan süzmesi. Elə yeganə şor Moldovan qaymağı. Sizden cevap ayıb olur. Oyun yağ kimi gedir. Bəli. Ve ben təklif edirəm ki, o bayağı haqqında danışdığımız çörəyin üstüne yaxılmış bu yağa lazım olan şoru sürtəsiz. Bəli, cavab? Mən cavab B, son qərarım. Mart. Bəli. Mart, mən sizə deyim ki, bu Moldovanların bayramının adındakı Mert. Mert yox, Mert elə Mart deməkdir, doğrudur. Əla. Həmişə belədir. O yerdeki əla mütləq bu səs olmalıdır. Fikir eləməyin Fuad. Bir həftədən sonra görüşəcəyimizə işarədir. Oyun sizin üçün burada bitir. Verilişimizin vaxtı bitdiyi üçün. Amma bir həftədən sonra yenidən görüşürük. Təzə həvəs, tamam, hər şey barədə bir yaxşı-yaxşı düşünün. Yenidən görüşək. O da maraqlı oyun olacaq. Odur ki, görüşərik. Çox sağ ol. Hörmətli tamaşaçılar, mən hiss edirəm ki, siz bugünkü verilişimizdə oyunculardan biri olmaq istəyərdiniz. Onda oynayaq. Gəlin oynayaq, mütləq. Aşağıda gördüyünüz əlaqə vasitəsilə bizimlə əlaqə saxlayın. Sizi burada görmək istəyərəm, sizinlə tanış olmaq istəyərəm. Tək mən yox. Verilişimizin baş sponsoru Azərbaycan İlk Rəqəmsal Bankı, bir bank da sizə mükafat vermək istəyir.